Salam değerli izleyiciler, değerli futbol severler. Ekrana yakın oturun. Azerbaycan ve dünya futbolunda baş veren en son futbol haberleri, aynı zamanda transfer haberleri, rekorlar, antirekorlar. Bugün neler var neler. Sona kadar izleyin değerli dostlar. Oldukça maraklı haberlerden haberdar olacaksınız. Bir haberlerin anonsunu verip vakit itirmek istemiyorum. Derhal haberlere kesit alacağım. Sizler ise videonu beğenin, şerhler bölümünde fikirlerinizi yazın. Kanala abone değilsinizse Azerbaycan'ın en aktif YouTube kanalına abone olun değerli dostlar. Mən isə xəbərlərin geniş təfsilatını sizlərin nəzərinizə çatdırım. Dəyərli izləyicilər, Azərbaycan Premier Liqasından başlamaq istəyirəm. Daha sonra transfer xəbərləri və dünya futbolundan da inciləri sizlərin nəzərinizə çatdıracağıq. Dəyərli dostlar, Azərbaycan Premier Liqasının 16-cı turuna yekun vuruldu. Bu turda Qarabağ komandası Sumqayıt komandasını 6-1 hesabı ilə məğlub etdi. Digər görüşdə isə Qəbələ komandası öz meydanında Kəpəz komandasına 3-0 hesabı ilə gözlənilmədən məğlub oldu. Və həmişə olduğu kimi Zirə komandası qeyri-məhsuldar bir oyunla yadda qaldı və Araz Naxçıvanla 0-0'lıq bərabərlik qeydə alındı. Sabah komandası isə 4-0 hesabı ilə Sabahili darmadağın etdi. Neftçi komandası ilə Trantov üzərində çətin bir qələbə qazandı. 3-2 hesabı ilə qələbə ilə oyunu başa vurdu. Cədvələ diqqət yetirsək, dəyərli dostlar, görürük ki, hal-hazırda lider Qarabağ komandasının 35 xalı var, onun ən yaxın izləyicisi Zirə komandasıdır və Neftçi komandasının isə 3-cü yerdə olan Neftçi komandasının isə 25 xalı var dəyərli dostlar. Maraqlı bir məqam odur ki, 4, 5, 6-cı yerlərdə yer alan komandaların üçünün də 23 xalı var. Söhbət Araz Naxçıvan, Sabahil və Sumqayıt komandasından gedir. Sabah komandası isə qeyd etdiyimiz kimi qələbə qazandı və xalını 22-yə çatdırdı. Hal-hazırda çempionluq uğrunda əsas namizəd hesab elədiyimiz Neftçi, Sabah və Qarabağ komandaları müqayisə etdikdə Qarabağ komandasının artıq bu komandalardan 10-12 xal irəlidə olduğunu görürük. Qəbələ komandası hələ ki outsider olaraq qalır. Son turda qeyd etdiyim kimi Kəpəz komandasına məğlub olmaqla vəziyyətini biraz da çətinə salmış oldu Elmar müəllimin komandası. Bombardirlər siyahısına diqqət yetirdikdə isə görürük ki, burada liderlik hələ də Qarabağın futbolçusu Olivio Juninho'dadır. 12 qolla bu siyahıya liderlik edir. Onun ən yaxın izləyicisi Aleksandr Romalingo və Qarabağın futbolçusu Leandro Andrade, eyni zamanda Trantovuzun futbolçusu Otto John 6 qol vurublar. Yəni Juninho'dan 6 qolla geri qalırlar. Bu o deməkdir ki, çox güman ki, yaxın zamanlarda ən azından Olivio Juninho'nun liderliyinə son qoyulmayacaq. Bombardirlər siyahısında ola bilsin ki, hətta bombardirlik siyahısında böyük fərqlə Olivio Juninho liderliyini sona qədər qoruyub saxlaya bilsin. Siz nə düşünürsünüz? Azərbaycan çempionu hansı komanda olacaq? Ümumiyyətlə, Neftçi Sabah komandası çempionluq uğrunda ciddi yarışa qarışa biləcəklərmi? Artıq mən qeyd etmişdim, ikinci dövrənin sonlarından artıq Neftçi və Sabah komandalarının daha ciddi oyunlar görəcəyik, daha ciddi nəticələr görəcəyik və yavaş-yavaş artıq Neftçi və eyni zamanda Sabah komandasından qələbələrin gəldiyini görürük. Dəyərli dostlar, təbii ki, dünya reytinginə də bir diqqət yetirməliyik. Elə söhbət Qarabağ, Sabah və Neftçidən düşmüşkən, dünya reytingində hal-hazırda 4-3-2 klub arasında Azərbaycanda 3 klubu yer alıb və üçü də bu dəfə geriliyiblər. Beynəlxalq Futbol Tarixi və Statistikaları Federasiyası klubların yeni dünya reytingini açıqlayıb. Ötən siyahıda 72-ci yerdə yer alan Qarabağ komandası hazırda 84-cü pilləyə yuvarlanıb, 14 pillə geriliyib. Neftçi və Sabah klubları da geriliyiblər. Ağqaralar, yəni Neftçi komandası 340-cı sıradan 378-ci sıraya yuvarlanıb. Bayquşlar, yəni Sabah komandası isə 342-ci pillədən 391-ci pilləyə yuvarlanıb. Qeyd edək ki, dünya reytinqində İngiltərə Premier Liqasının və UEFA Çempionlar Liqasının son qalibi Manchester City 314 xalla başçılıq edir. İspaniya təmsilçisi Real Madrid 308 xalla ikincidir. İtaliyanın Inter komandası isə 264 xalla üçüncü kollektivdir. Qarabağ komandası Avrokuboklarda qrup mərhələsində sonuncu oyununa ayın 14-də çıxacaq. Bu barədə sizlərə məlumat vermişik. Qısa bir məlumat yenə verim. Bu ayın 14-də, artıq bir neçə gündən sonra Qarabağ komandası
İsveçin Hakken komandasını Bakıda qonaq edəcək. Qeyd edim ki, Hakkenin xalı sıfıra bərabərdir, amma Qarabağ komandasının 7 xalı var və ikinci yeri tutmaq üçün böyük şansı var. Bunun üçün sadəcə sonuncu turda belə deyək, ən azından Molde ilə bərabər xal əldə etməlidir. Əgər sonuncu turda Molde Qarabağdan çox xal qazanarsa, yəni məsələn Molde tutaq ki, Bayer məğlub etdi və ya heç etdi, Qarabağ xal qazana bilmədi. O halda Qarabağ komandası 3-cü pillə yuvarlanacaq və Konfrans Liqasına gedəcək ki, bu ehtimal çox aşağıdır. Qarabağ komandası əgər Hakkeni məğlub edərsə, artıq Bayerin Molde'yi uduzmasından və yaxud heçsiz olmasından asılı olmayaraq Qarabağ komandası playoff mərhələsinə yüksəlmiş olacaq Avropa Liqasında. Bunun üçün Qarabağ komandası mütləq Hakkeni məğlub etməlidir və ümidini belə deyək, Bayer Hakkeni oyununa saxlamamalıdır. Və mən ümid edirəm ki, belə də olacaq, amma Hakkin komandasından bəzi maraqlı açıqlamalar gəlir və onlar bildirirlər ki, biz qrupu xalsız tərk etmək istəmirik. Əslində, biz layiq olduğumuz yerdə deyilik və Qarabağa öz gücümüzü göstərəcəyik. Bu oyun haqqında proqnozumu da bu videonun sonunda sizlərə təqdim edəcəm. Ona görə sona qədər izləməyi tövsiyə edirəm. Amma onu da qeyd etmək istəyirəm ki, rəqib komandanın düşərgəsində biraz həyəcan da var. Səbəb nədir? Baş məşqçi Per Matias Högme istefa verməyə hazırlaşır və o deməli verdiyi açıqlamasında, İsveç mətbuatına verdiyi açıqlamasında bildirib ki, Qarabağla oyun mənim üçün sonuncu olacaq və bundan sonra Hakkin komandasını tərk edəcəm. O deməli Yaponiyanın Urawa Red Diamond komandasına başlıq edəcək, edəcəyi gözlənilir. Təbii ki, artıq razılıq şifahi olaraq əldə olunub. Növbəti həftələrdə rəsmi müqavilənin imzalanacağı gözlənilir. Bəli, Hakkin komandasında baş məşqçi ayrılığı baş tutur. Eyni zamanda qrupdakı uğursuz nəticələr və belə bir atmosferdə Bakıya qonaq gələcəklər. Ümid edirəm ki, Bakıda Qarabağ komandası məhz bu komandanı məğlub edə bilər. Qarabağda da çatışmamazlıqlar var mı? Var. Xüsusilə müdafiə xəttinə diqqət çəkmək istəyirəm hal-hazırki vəziyyətdə. Bilirsiniz ki, Kevin Medina uzun müddət artıq meydanlarda olmayacaq. Sabah yox, bir sürü gün Kevin Medina əməliyyat olunacaq. Səhv eləmirəmsə, Rumıniyada əməliyyat olunmalıdır. Bəli, Rumıniyada əməliyyat olunacaq. Eyni zamanda Sumqayıtla görüşdə, hansı ki 6-1 hesabı ilə Qarabağ komandası qələbə qazanmışdı. Artıq Marko Veşoviç ilə yenidən sağ cinah müdafiəçimiz də yenidən zədələndi və sabah onun son durumuna, son vəziyyətinə aydınlıq gələcək. Onun vəziyyətdə ciddi olarsa, təbii ki, Hakenli oyunda, bax, o da iştirak etməyəcək. Düzdür, Matias Silva var burada. Amma hər halda onun Marko Veşoviçi daha doğrusu əvəz etmədiyini yəqin ki, özümüz də yaxşı bilirik. Ümumiyyətlə, müdafiə xəttində problemlər var və Qarabağ komandası müdafiə xəttinə transferlər etməyə hazırlaşır və bir çox futbolçuları aylardır ki, izləyir Qarabağ komandası. Bu barədə bir qədər sonra danışacağım. İlk öncə qeyd edim ki, Qarabağın futbolçularında da elçilər var. Keçən verilişimizdə sizlərə 7 futbolçunun artıq Avropa klublarının diqqətində olduğunu söyləmişdik. Məncə bu daha bir art, daha çoxdur bu say. Çünki Qarabağın qazandığı uğurlar artıq Avropa klublarının diqqətini çəkir və yavaş-yavaş Qarabağın futbolçularına elçi düşməyə başlayır. Və hal-hazırda aldığımız məlumata görə Qarabağın futbolçusu Julio Ramon da məhz bir çox klubların diqqətində olduğu bildirilir və hətta Səudiyyə Ərəbistan çempionatının Pro Liqasının əsas komandalarının birinin Julio Ramon'a elçi düşdüyü bildirilir və onun qış transfer pəncərəsində Qarabağa rəsmi təklif göndərəcəyi gözlənilir ki, Julio Ramon üçün 3 milyon avrodan keçməyə hazırdır Ərəb klubu. Qeyd edim ki, qış transfer pəncərəsi yanvar ayının 14-də açılır və fevral ayının 15-inə qədər bir ay müddətində davam edəcək, dəyərli dostlar. Bu müddətdə Qarabağ komandası transferlər edəcək və ola bilsin ki, hansısa futbolçuları Qarabağdan ayrılacaq. Bütün bunları yalnız bu kanaldan ən tez deməli bu məlumatları ala biləcəksiniz. Ona görə abunə olub bildirişləri açıq tutmağı unutmayın. Ümid edək ki, Qarabağın düşərgəsindən bu futbolçulardan ayrılmazlar və ayrılarsalarsa da ən azı komanda üçün faydalı transferlər olar deyə düşünürəm. Bu arada Abdullah Zubirlə müqavilə müddətini daha 2 il artırmağa hazırlaşır Qarabağ komandası.
Bundan əlavə Elvin Cəfərquliyev, deməli Leandro Andrade, Marko Yankovic, Julio Ramo, Juninho, Bəhlul Mustafazadə kimi futbolçular bir çox Avropa klublarının və Ərəbistan klublarının, Səudiyyə Ərəbistan və Birləşmiş Ərəb Əmirliklərinin klublarının diqqət mərkəzindədirlər. Ümid edirəm ki, Kevin Medina'nın yoxluğunu və Marko Vešović'in yoxluğunu biz Hakenlə qarşılaşmada hiss etməyəcəyik, iştirak etmədiklərini hiss etməyəcəyik, belə deyim. Və Qarabağ komandası da ən azından bu boşluqları doldurmağa çalışacaq. Bəs Qarabağ komandası transfer etmək istəyirmi? Bəli, legioner futbolcularla yanaşı yerli futbolcuları da araşdırır və Aleksey İsayevin yaxın günlərdə Qarabağa keçib keçməyəcəyi barəsində məlumatı tam dəqiqliklə sizin nəzərinizə çatdıracaq. Hal-hazırda artıq məlumat var ki, Aleksey İsayev Qarabağın maraq dairəsindədir və Sabah komandası bu futbolcuya görə 500 bin avro tələb edir. Eyni zamanda Qəbələnin gənc futbolcu və milli komandamızın üzvü Emil Səfərovun da Qarabağın diqqətində olduğu bildirilir. Bunlardan hansı transfer olunacaq? Bax, bunu qarşıdakı günlərdə görəcəyik və bunu da qeydim bir daha. Qarabağ eyni zamanda, bax, bu yarım müdafiə xətti ilə yanaşı müdafiə və hücum xəttinə də transferlər reallaşdırmağa çalışacaq qış transfer dönəmində. Təbii ki, bu həm də Avroliqadakı nəticələrdən asılı olacaq. Əgər Qarabağ komandası playoff mərhələsinə yüksəlsə, komandanı daha da gücləndirməyə çalışacaq Qurban Qurbanov. Dəyərli dostlar, bu arada yeni bir məlumat daxil olub. Murad Musayev, Sabah komandasının deməli baş məşqçisi, Rusiya klublarının diqqət mərkəzindədir və ola bilsin ki, Sabah komandasından ayrılsın. Rusiyanın Alanya futbol klubu yeni baş məşqçi axtarışına çıxıb və əsas namizədlərdən biri də məhz Sabah komandasının baş məşqçisi Murad Musayevdir. Alanya'nın son baş məşqçisi Oleg Vasilenko olub. Qeyd edək ki, Murad Musayev 2021-ci ilin oktyabr ayından Sabahın baş məşqçisidir. Səhv eləmirəmsə, bu yayda Murad Musayev ilə Sabah komandası müqavilə müddəti bitir. Əlavə müqavilə bağlanılacaq mı, bağlanmayacaq mı, bunu görəcəyik. Amma mən düşünürəm ki, əgər Sabah komandası çempionluq uğrunda yarışa qoşulmasa, çox güman ki, Murad Musayevin getmə məsələsi də gündəmdə olacaq. Bu klub tərəfində olmayacaq, klub göndərməyəcək. Çünki Murad Musayev həqiqətən də uğurlu bir məşqçidir. Murad Musayev, yəni Azərbaycan çempionatında, belə deyək, çempionluğa oynamayan bir klubda baş məşqçi olmaqdansa, Rusiya çempionatında çempionluğa oynamayan, belə deyək, bir komandanın baş məşqçi olmağı seçərdi deyə düşünürəm. O baxımdan deyirəm. Ümid edək ki, qalacaq Sabahda, Sabah komandası üçün məncə faydalı bir məşqçidir. Azərbaycan milli komandasının üzvü Şahin Diniyevin oğlu Səbail'dən Uranyaspora transfer olunan Coşkun Diniyev, dəyərli dostlar, növbəti qolunu vurub. Belə ki, Türkiyə 1. Liqasında keçirilən Uranyaspor Keçi Örən Gücü oyununda Uranyaspor komandası 2-0 hesabı ilə qələbə qazanıb. 42-ci dəqiqədə Tomislav Gulyumac və 71-ci dəqiqədə Coşkun Diniyev fərqlənəblər. Coşkun Diniyev penaltıdan fərqlənib, dəyərli dostlar. Bu onun Türkiyədə 3-cü qolu idi, səhv eləmirəmsə. Bunu da sizin nəzərinizə çatdırdım. Dünya futbolundan maraqlı xəbərlərə keçid alalım. Hakim futbolçunu oyunda bıçaqladı. Maraqlı bir hadisədir. Argentinada baş verib hadisə və hakim Ramihio Armao maç zamanı futbolçunu bıçaqlayıb. Deməli, oyunda mübahisə düşüb və futbolçular hakimi mühasirəyə alıblar. Gənclər arasında keçirilən maçdır, dəyərli dostlar. Və hakim bıçağını çıxardı, həmin futbolçulardan birini sinəsindən vurub. Daha sonra hadisə yerindən qaçmaq istəyən hakim polis tərəfindən saxlanılıb. Futbolda baş verən nadir hadisələrdən biridir, sizin nəzərinizə çatdırdıq. Və dünyanın ən yaxşılarından biri, bəlkə də birincisi Cristiano Ronaldo'dan növbəti rekord barəsində bir açıqlama var. Beynəlxalq Futbol Tarixi və Statistikaları Federasiyası Cristiano Ronaldo'nun 1200 kariyera maçı keçirdiğini açıqlayıb. Bu bir dünya rekordudur və onun ən yaxın izləyiciləri hətta 1100 kariyera maçı belə keçirməyiblər. Bax, bu göstəricidə Ronaldo'nun liderliyi var. Manchester United komandası, Cristiano Ronaldo'nun keçmiş komandası, hətta 2 dəfə, 2 dönəm bu komanda çıxış edib, Ronaldo komandası. Manchester United komandası isə antirekordla yadda qalıb. Belə ki, Sir
Alex Ferguson dövründə cəmi 21 il ərzində cəmi 34 ev maçında məğlub olan Manchester United Ferguson'un gedişindən sonra qısa bir müddətdə 35 ev maçında məğlub olmuş oldu. Qeyd etdiyimiz kimi dünən Bournemouth komandasına 3-0 hesabı ilə böyük hesabla məğlub oldu. Və böyük hesabla məğlubiyyət gözlənilməz məğlubiyyətlərdən biri də Almaniya çempionatında baş verdi. Bavariya komandası 5-1 hesabı ilə Eintracht komandasına məğlub oldu. Qeyd edək ki, Bavariya komandası 21-ci əsrdə, yəni son 23 ildə cəmi 4 oyunda böyük hesabla məğlub olub. Yəni 4 qoldan daha çox qol buraxaraq məğlub olub ki, onun da biri məhz dünən baş tutdu. Bax, bu da maraqlı məlumatıdır. Türkiyə çempionatında isə maraqlı qarşılaşma Beşiktaş-Fənərbağça qarşılaşması idi ki, bütün Türkiyə futbol həvəskarlarının diqqəti bu maçda idi və Fənərbağça bu görüşdən 3-1 hesabı ilə səfər qələbəsi ilə ayrıldı. Hal-hazırda Türkiyə Super Liqasına diqqət etirsək, Fənərbağça və Qalatasaray komandasının 40 xalla cədvələ liderlik etdiyini görürük. Digər komandalar isə bu iki komandadan ən azı 14 xal geridə qaldılar. Yəni çempionluq uğrunda əsas yarış Fənərbağça və Qalatasaray komandası arasında gedir. Hal-hazırda ümumi göstəriciləri görə Fənərbağça komandası birinci pillədə qərarlaşıb, ikinci pillədə isə eyni xala malik Qalatasaray komandasının yer aldığını gördük. Dəyərli dostlar, Türkiyədən söhbət düşmüşkən, Türkiyəli futbolçu Çağlar Söyüncü, Atletico Madridin futbolçusu elə Beşiktaş və Fənərbağça komandasının hədəfindədir. Çağlar Söyüncü isə əsas məqsədi məhz Atletico Madriddə yoluna davam etməkdir. Simeone məhz bu futbolçuya güvənmək istəyir, onu komandada saxlamaq istəyir və müdafiəçinin şans verərək onun özünü doğrultmasını gözləyir və ona görə Türkiyə klublarının keçməsi o qədər də hələ ki inandırıcı görünmür. Qalatasarayın məşhur ulduzu Mario Icardi isə daha bir klubun transfer siyasında yer alıb, söhbət Roma komandasından gedir. Bildiyiniz kimi Real Madrid və Juventus komandası məhz bu futbolçunu transfer etmək istəyirlər. İndi isə Roma komandası da bu transferi reallaşdırmaq istəyir. Əgər Lukaku'nun bilirsiniz, Lukaku'nu Roma komandası Chelsea'dən icarəyə götürmüşdü. Əgər onu bir dəfəlik transfer edə bilməsələr, onu da ikinci variant kimi Mario Icardi'ni öz sıralarına qatmağa çalışacaqlar. Və Galatasaray komandası qapıcısını dəyişmək istəyir. Bilirsiniz, Muslera artıq Galatasaray'dan ayrılmaq dönəmindədir və hal-hazırda Real Madrid'in qapıcısı Andrei Lunin Galatasaray'ın hədəfindədir. Əgər Muslera gedərsə, Andrei Lunini Galatasaray komandası Real Madrid'dan transfer edəcək. Real Madrid komandası bu futbolçuya görə, yəni qapıcıya görə 10 milyon avro tələb edir. Galatasaray isə bunu 4 milyona endirməyə çalışır. Və dünyanın əsas transfer xəbərlərinin belə deyək, diqqət mərkəzində olan Mbappé. Real Madrid komandası artıq PSG komandası ilə razılığa gəlib və Mbappé arxır ki, Real Madrid'e keçə biləcək. Real Madrid xüsusi imtiyazlar verib belə deyək, Mbappé'yə 24 yaşlı futbolçu Real'da 35 milyon avro kazanacak. Ondan əlavə Real Madrid komandası imicini meydandan kənarda istifadə etmək hüququ verəcək ki, bu Real Madrid üçün unikal haldır. Yəni kənardan da gəlirlər əldə edə bilər, məsələn reklam gəlirləri və s. PSG də bu futbolçuya görə məncə yüksək bir təzminat alacaq Real Madrid'dən. Hələ ki bu təzminatın miqdarı barəsində açıqlama verilməyib. Qeyd edim ki, PSG-nin heyətində bu mövsüm 14 oyunda Mbappé 15 qol vurub və 2 məhsuldar ötürmə ilə yadda qalıb. Son olaraq dünya çempionatından danışaq dəyərli dostlar. Dünya çempionatı 2034-cü ildən söhbət gedir. Bu dünya kuboku harada keçiriləcək? Ərəblər məhz bu Dünya çempionatını keçirmək istəyirlər. Səudiyyə Ərəbistanı 2034-cü ildə Dünya Kubokuna ev sahibliyi edəcək və artıq Mərkəzi Asiyada yay aylarında çox isti olduğu hər kəsə bəllidir. Amma Səudiyyə Ərəbistan məhz Dünya çempionatını yay aylarında keçirməyi planlaşdırır.
Sizce bu uğurlu olacak mı? Bu arada fikirlərinizi yazın. Və sonda sizlere değerli dostlar söz verdiğim kimi Qarabağ Hakim görüşündən prognozumu sizlere nəzərinizə çatdıracaqdım. Düşünürüm ki bu oyunda karşılıklı hücumlar şəraitini keçirəcək. Çünki Hakim komandasını itirəcək bir şey yoxdur. Məğlub olsa da bir fərq etmir. Qələbə qazansa bir fərq etmir. Ona görə açıq futbol oynayacaq. Və Qarabağ komandası daha diqqətli olmağa çalışacaq. Və əks hücumlarda Hakim komandasını düşünürüm ki yaxalamağa çalışacaqlar və bu görüşdə hər iki komandanın qol vuracağını düşünürəm. Yəni Hakkinin də Qarabağa Bakıda qol vuracağını düşünürəm. Oyunun üst bitəcəyini proqnozunu vermək istəyərdim. Hansı tərəf qələbə qazanacaq, heçlisi olacaq, bu barədə hələ ki danışmaq məncə tezdir. Son günlərdə artıq heyətdə hansı çatışmazlıqlar olacaq, Hakkin hansı heyətlə başa gələcək, bunları bildikdən sonra tam əminliklə nəsə demək olar, amma hal-hazırki vəziyyət üçün oyunun üst bitəcəyi proqnozunu vermək istərdim. Növbəti videoda təbii ki bunlar barəsində danışacağıq. Siz də öz fikirlərinizi şərhlər bölümündə yazın. Görək kimlər daha maraqlı fikirlər və dəqiq hesablar tutdura bilir. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşıram. Bura qədər izlədiyiniz üçün təşəkkürlər.